Bu xəstəliyin yayılmaması üçün ilk növbədə bütün dövlət tədbirləri ilə yanaşı vətəndaşların məsuliyyəti olmalıdır. Bax, əgər kimsə özündə xəstəlik simptomu hiss edirsə, dərhal həkimlərə müraciət etməlidir. Dərhal özünü təcrid etməlidir. Kütləvi yerlərə getməməlidir. Lazım olmadan kütləvi deməli tədbirlərdə iştirak etməməlidir. Bu tədbirlər artıq ləğv olunub, amma istisna deyil ki, hansısa məsuliyyətsiz adamlar qaydalara uyğun olmayan hərəkətlər etsinlər. Və bəri başdan hər kəsi mən xəbərdar etmək istəyirəm. Ciddi tədbirlər görüləcək. Çünki bu milli məsələdir. Xalqımızın sağlamlığıdır. Dövlətimizin təhlükəsizliyidir. Hər kəs bilsin, əgər martın 14-də elan edilmiş qaydalara kimsə əməl etməsə, çox ciddi məsuliyyətə